Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Nədim bəy, hal-hazırda Azərbaycanın əsas gündəm mövzusu 10 yaşlı Nərminin yandırılaraq vəhşicəsinə qətlə yetirilməsidir. Ancaq insanlar tərəddüd içindədir. Bir kəsim insan düşünür ki, həqiqətən də bu vəhşicəsinə qətli onun həmkəndisi İlkin törədib. Ancaq bir kəsim də insan düşünür ki, bu İlkinin əməli deyil. Siz necə düşünürsünüz? Bir ekstrasiyans kimi öncə görücülüyünüz sizə nə göstərir? Vallahi mən Rusiyada olarkən mənə bu sual başqa bir iki dənə jurnalist vermişdi. Yəni, telefon vasitəsilə. Həm də ki, bir-iki dənə ekstrasensə inanmayan şəxs vermişdi ki, bəs mən bilmirdim Nərmin nə məsələdirsə, çünki orada olanda ya efirə, ya da ki, internetə qədər baxmışsın, öz işləri ilə məşğul olurdum. Arada internetə girəndə, baxanda, mən orada bildim ki, belə bir məsələ var. Sonra mən dedim, nə məsələdir Nərmin məsələ? Mənə dedi ki, bəs belə bir məsələ var, çoxdandır, biz bilmirsən, dedim, yox. O vaxt bu ilkinin məsələsi və hətta meyitin yanması məsələsi də üzə çıxmamışdı. Mən təxminən yaş və kişi bunu elədiyini və yaxın, yəni ətrafında yaxın olan bir adamın elədiyini, hətta biraz da həm beyni cəhətindən, həm fiziki cəhətindən bəzi az da olsa millətin dilində yəni qəzişən bir sözlərə malik olan, yəni məsələn ki, bəzilərinin o psixoloji problemi var, bəzilərin bu kimi bir adamın tərəfindən törətdiyini demişdim. Amma yenə də bugünkü günlər onun etdiyini insanlar inanmır. Mən də öz hiss etdiyimi dedim ki, belə yaşdı bu cür. Yəni, o cür bir insan bugün ortaya çıxdığı üçün, mən gördüyü bir sima oxşar o vaxt hiss etdiyim çıxdığım üçün və bugünkü gündə də mən həmən adamın şəkilinə, Nəriminin şəkilinə baxıram, daha o məsələyə yaxından yanaşdım. 99% hisslərim həmən adamın etdiyini deyir. Amma baxmayaraq ki, bir çox ekstrasens, mən müsahibələrə baxmışam, heç biri demir ki, bu ilkin eləyib. Hamı inkar edir. Hətta jurnalistlər, bütün insanlar komentariyalara baxıram, inkar edir. Amma bu o demək deyil ki, ilkin içəridə də ona sabah şər, bəzilərdir ki, şər atıb onu üstünə qoyarlar, deyirlər də. Ondan istifadə edərək demiş kimi olmasın, amma mənim hissiyyətim bunu göstərmişdi və o cür bir adam çıxır və onu da göstərir. İstintaq zamanında nə qədər də olsa açıq şəkilində neynədiyini hər şey üzə çıxacaq. Düzdür, bilirsən millətin bugünkü gündə Nərminin ilkinin tərəfindən öldürdüyünü və belə bir şey elədiyini niyə inanmır? Bu inamsızlığı dövlətin içində polislərdən və ya bu kimi qurumlarda insanlara yaratdığı ümidsizlikdir. Çoxlu belə şeylər olublar ki, məsəl üçün, kimisə döyüblər, boş-boşuna bıraxıblar, kimisə nəmsin haqqını yiyiblər, boş bıraxıblar. Bu kimi hadisələr cəmiyyətdə çox olanda insanlar o qurumlara inamsızlıqla yanaşırlar. Mən deyə bilmərəm ki, o ilkin və yaxud da bir qeyrisidir. Faktlar da insanlar özləri sözləri ilə çıxardıb, üzə qoyur. Orada deyir, sarı maşın var, deyir, iki nəfərlə baxmışam onu. Aha. Sonra deyir, siz görürsünüzmü elə bir şey? Bu sarı maşın həyat, bir kənddir, böyükdür, çox maşınlar həmən gün ola bilər, çox maşınlar həmən yerdən o gün keçə bilər. Sarı maşın biz cəmaat deyiriksə, biz ailə, biz bunu deyiriksə, bunu, belə deyim də, mühafizə qurumları güya bunu bilmir, güya onu araşdırmayıb ki, kimdir. Yəni, düşünürsünüz ki, hansısa sarı bir maşında olan adamlar o qədər böyük bir adamlardır ki, bunu törədiblər və bunu üzr istəyir, dövlət səviyyəsində gizlətsin. Məsələn, siz ilkindən, deyirsiniz ilkində, ortada eyni zamanda Nərminin əmsi və əmsi oğlundan da şübhələr gəzirdi. Çünki onların evinə gedib çıxdığını deyirlər mətbuat. Onların bir problemi var. Onlarlıq bir şey yoxdur burada. Əmin ola bilərsiniz. Yəni, onlarlıq heç bir problem burada yoxdur. Yəni, onlar sadəcə olaraq uşaqdır. İstədiyini alıb gedəndə ola bilər, qapıdan yola salıblar. Çünki ki, addım yoldur, kənddir, həmişə bu kimi şeylər çox olub, dəli deyilmi? O qədər, bugünkü gündə də, məsəl üçün, atası uşağına tapşırırlar ki, gedəm, gildən, xala gildən, nəyəsə götür, gəl. İndi bütün günü üzrə axıranların göndərəsi deyil ki, uşaqları. 47 gün ərzində 10 yaşlı qızı tapmaq çoxmu çətin idi?
Üstünə düşsəydi yox. Üstünə düşməyib də yəqin o qədər. Bəs birdən birə nə oldu? Birdən birə çünki ictimailəşdi. Güclü ictimailəşdi və belə deyim də sizə Elina söhbətində ictimailəşəndən sonra biraz qızışdı da, yadındadırmı? Bu hansı ki məsələlər var? İctimailəşdirirlər, qızışdırırlar. Bəlkə də bu hansısa gündəmdə olan bəzi başqa məsələləri öldürməkdən ötürü bu bir məsələləri gündəm az mı olur itkinlər, ölənlər, acından ölənlər, nə bilim, həkimin əl altında sağ ayağın ütünü sol ayaq kəsənlər. Lazım olanda bir gündəmi dəyişməsi üçün. Amma gündəmi dəyişmək üçün o yaşlı qızı qətlə, o ərəfəsində, istəğfirullah, demirəm ki, o ərəfəsində baş verən bir hadisəni onu çox şişirtdi. Bəlkə də onu ictimailəşdirməsəydi, bu boyda şişirtməsəydi, bəlkə də o, ola bilər bir çox müddət heç açılmayacaqdı, belə bağlı qalardı. İnsan hansı psixoloji? O insan o iş görübsə, olmalıdır ki, öldürə uşağı və uşağın gətirib evin yanında yandıra. Bu onu öldürüb basdırada bilərdi, öldürüb quyuya data bilərdi. Öldürüb evinin yanında yandırmaq yəni bu insanın nə qədər psixoloji durum gərgin olsa, hələ o qədər bu kimi işlər görə bilər. Mən də istərdim ki, o olmasın. Demirəm ki, odur. İstərdim o olmasın. Onun qardaşının, atasının danışığına, bacısının qulaq asmışam. Təbii ki, istərdim onlar olmasın. Biz tərbiyəli ailəyə oxşayır. Amma hadisə hər bir ailədə baş verə bilər. Tərbiyəli oldu, olmadı. Hadisə olanda olur. O deyirlər ki, cin, şeytan azdırır insanı. Ola bilər. Daxilində elə bir xəstəliklər olur ki, insanda bir anında bir şey, beyin donur, edə bilirlər. Sonra özünə qayıdır. Amma hiss cəhətindən o sakit görsənə bilirlər. Daxilində qarmoniyalarında bir oyun, yəni bir hər hansı hücrələrində fırlanmalar. Onda o anda nəsə mən elə düşünürəm ki, deyir ki, orada sarı maşındır, ay filandır, ay başqası. Bunlar hamısı bir kənara. Necə etdiyini 100% mən o mən məkana getsəm, hara o qoyulub, nə üçün qoyulub, o energetika alsam, mən onu 60-70% deyə bilərəm ki, bu necə bu iş baş verdi də? Dəqiqliyi ilə 60-70%, məsəl üçün, ipucuları dəqiq verə bilərəm. Amma iş orasındadır ki, deyirsiniz ki, o edibmi, etməyibmi? Mən sizin hisslərinizdir. Bəli, çünki mən onu görmədən əvvəl elə bir insan hiss etmişdim. Nərminin qatilinin ilkin olduğuna inanırsınızmı? Xeyr, inanmıram. Çünki yəni, ortada bir dəlil, sübut və rəsim açıqlama yoxdur. Ona görə inanmıram. Yəni, Nərminin də öldürülməsini çox pis qarşılayıram. Bu, bizim cəmiyyətimiz üçün həqiqdən artıq diqqətli bağlıdır. Ona görə də rəsim açıqlama Daxili İşlər Nazirliyindən verilməlidir. Ona görə də onun verildikdən sonra mən inana bilərəm bu hadisə haqqında. Rəsmi məlumat olmadığına görə inanmıram. Bu, azına zağlı bir yalandır, yəni, öldürməyə bir yalandır da, heç inanmıram. Yəni, onun anca dövlət qurumları açıqlaması verər, aydınlıq gətirək ki, yəni, mərmini nəkəsi öldürüb, kimsə öldürüb. Sizcə açıqlaması verilibmi? Xeyr, açıqlaması versə yəqin inanardır. Suala cavab olaraq, məndə hadisələrin tezliyi biraz şübhə yaratdı. Çünki, yəni, Nərminin qaçırılması və Nərminin ortada olmaması çox uzun müddət çəkmişdi. Ondan sonra ictimai rəy elə bir vəzifə gəldi ki, artıq dövlət rəhbərliyi də bu işə öz diqqətini göstərmək oldu. Və prezidentin o çağırışından sonra, prezidentin xüsusi göstərişindən sonra hüquq mühafizə orqanlarının bu qədər qısa vaxtda tapmağı biraz işin içinə mənim fikrimcə hələ ki, yəni dəqiq rəy üçün məncə kifayət qədər fakt yoxdur. Ona görə yəni mən hələ ki tam da günahləndirə bilmərəm. Baxmamışam, heç də deyə bilmərəm. Yəni baxmamışam, baxmadığım şəkildə deyə bilmərəm. Nərmin haqqında isə? Nərmin haqqında məlumatım var. Amma qatili haqqında yoxdur məlumat.
özünün ölümü haqqında xəbərim var, amma qatilin haqqında yox. Belə faktlara əsasən inanmaq baxımından deyirsə belə şəxsi olaraq inanmıram. Nəyə görə inanmırsınız? Nə bilim, tip olaraq o, həmin insanın o işi törədə biləcəyi biraz mənim.